Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler Delokatorundan 10 may saat 10 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə buludlu hava şəraiti üstünlüyü təşkil edir. Əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Füzuli, Ağdam, Ağcavədi, Beyləqan rayonlarının, həmçinin Abşeron yarımadasının ayrı-ayrı ərazilərində mülayim xarakterli yağıntı buludları qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif cənub küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə əsasən yağmursuz, buludlu hava şəraitinin davam edəcəyi, Dağlıq Şirvan, Quba-Xaçmaz iqtisadi rayonlarının bəzi dağlıq və dağətəyi ərazilərində arabir lokal leysan xarakterli intensivləşən yağıntılı olacağı, şimşək çaxacağı proqnozlaşdırılır.